Şəhid ailələri və müharibə əllərinə qayğı dövlətin hər zaman xüsusi diqqətdə saxladığı vacib, zəruri sahələrdən biridir. Təsadüfi deyil ki, Prezident İlham Əliyevin idarəçilik konsepsiyasında da sosial qayğıya ehtiyacı olan ailələrə xüsusi diqqət prioritet istiqamət təşkil edir. Ölkə başçısının sosial yönümlü sərəncamlarında şəhid ailələri, müharibə əlləri və veteranlarına humanizm prinsipləri baxımından yanaşılması daim önə çəkilir. Prezident İlham Əliyev şəhid ailələri və müharibə əllərinə daimi diqqət və qayğını dövlət qurumları qarşısında bir vəzifə kimi müəyyənləşdirib. Bütün dövlət qurumlarına göstəriş vermişəm. Daim şəhid ailələri diqqətlə əhatə olunsunlar. Bütün məsələlərdə məşğulluq, məişət problemləri, ondan sonra istənilən problem ola bilər insanın həyatında. Bütün dövlət məmurları, mərkəzi yerli icra orqanları daim şəhid ailələri ilə bir yerdə olmalılar, köməkli göstərməlidirlər. Bu bizim borcumuzdur. Bizim əsas borcumuz erməniləri torpaqlarından qovmaq idi. Və Mahir kimi evladlarımız buna nail oldu. İndi isə şəhidlərimizin yaxınlarına diqqət göstərmək hər bir dövlət məmurunun borcudur. Və cəmiyyətdə bu məsələ ilə bağlı tam həmrəylik var. Nəinki dövlət qurumları, istənilən insan çalışır ki, şəhid ailəsinə hansısa bir köməklik göstərsin və məşğulluqla bağlı bizim qazilərimiz də çox olub. 10 mindən çox yaralı əsker zabitimiz olub. Onların da sağalması prosesi gedir. 200 ən son model olan protez onlara artıq təşkil edilibdir və normal həyata qayıdıblar. Dövlət üzərinə nə düşürsə etməlidir və edəcək. Prezident İlham Əliyevin göstərişi ilə post-müharibə dövründə icra olunan sosial dəstək paketi 100 min şəxsi əhatə edib, onlara 166 min xidmət göstərilib. Bugünədək ümumilikdə 2500-dən çox mənzil isə şəhid ailəsinə təqdim edilib. 7400 müharibə əlillərinə avtomobil təqdim edilmişdir və bu proqramın, mənzil proqramının təkcə 6500-ü məhz son 4 ilin payına düşür. Post-müharibə dövründə isə 3500 mənzil məhz şəhid ailələrinə və müharibə ailələrinə təqdim edilmişdir. Post-müharibə dövrünün digər rəqəmlərinə diqqət yetirdikdə də bir daha dövlət başçısının tapşırıqlarına uyğun olaraq sosial sahədə icra olunan bu dəstək paketi, belə deyək, miqyasını görmək olar. Təkcə post-müharibə dövründə 100 mindən çox şəxsə 166 min xidmət göstərilmişdir. Bunların 93 mini sosial ödənişlərlə təminat hissəsinə düşür, 11 minin məşğulluq hissəsinə düşür, yəni 11 min şəhid ailəsi və müharibə əlilinin məşğulluğu sahəsində işlər görülmüşdür. Müxtəlif aktiv məşğulluq tədbirləri icra edilmişdir. Məşğulluq marafonu çərçivəsində 2 mindən çox şəhid ailəsi və müharibə əlili işlə təmin olunmuşdur. Həmçinin qazilərimizin reabilitasiya sahəsində, reabilitasiya xidmətlərlə təmin edilməsi sahəsində xeyli işlər görülmüşdür. Belə ki, 1400 müharibə əlilinə 17 minə çox reabilitasiya vasitəsi verilmişdir. Vətən müharibəsinin iştirakçısı olan 200 qazimizin əzaları amputasiya olunmuş vətən müharibəsi iştirakçılarına yüksək texnologiyalı protezlər təqdim edilmişdir. 1500-dən çox müharibə əlilli reabilitasiya xidmətləri əhatə olunmuşdur. Yəni, bu proses bundan sonra da davam edəcək və biz inanırıq ki, 2025-ci ilədək mənzilə ehtiyacı olan bütün şəhid ailələri və müharibə əlilləri mənzilə tam təmin ediləcəklər. Fazil Talıbovun sözlərinə görə cari ilin sonuna dək 1500-dək mənzil, həmçinin 160 avtomobil şəhid ailələri və müharibə əlillərinə təqdim ediləcək.